His Excellency Dr. Salim Al-Malik. Hürmetli İstihbarat Kurumu Baş Direktörü Dr. Salim Al-Malik, hanımlar ve cənablar, əziz dostlar. İlk olarak belə bir mötəbər tədbirdə Fəxri Qonaq ismində iştirak üçün nəzakətli dəvətə görə Baş Direktora təşəkkürümü bildirmək istərdim. Bu mənim üçün böyük şərəfdir və mən bu dəvəti bizim qadınların təhsil və elmdə iştirakının inkişafı ilə bağlı siyasətimizin yüksək qiymətləndirilməsinin təzahürü hesab edirəm. Mən İslam mədəniyyətinin qorunması və müsəlman dünyasında təhsil və elmin təşviqi ilə bağlı İslam dünyası təhsil, elm və mədəniyyət təşkilatının nəcib missiyasını təqdir edir. Və Azərbaycanla İSESCO arasında məhsullar əməkdaşlığı minnətdarlıqla qeyd edirəm. BMT Baş Assambleyasının qəbul etdiyi 11 fevral tarixini Qadınlar və Qızlar Elmdə Beynəlxalq Günü elan edən qətnaməyə uyğun olaraq bugünkü müzakirə mövzusuna baş direktor tərəfindən diqqəti yönəldilməsini alqışlayıram. Əziz dostlar, qlobal çağırışlara cavab vermək üçün elm, texnologiya və innovasiya zərurətə çevrilir. Elm və gender bərabərliyi davamlı inkişaf üzrə 2030 gündəliyi daxil olmaqla beynəlxalq inkişaf məqsədlərinə nail olunması üçün mühüm əhəmiyyətə malikdir. İSESCO-nu 2021-ci ilin Qadınlar İli elan etməsi ilə bağlı təşəbbüsünə görə təbrik etmək istəyirəm. Bu yalnız təşkilat tərəfindən qadınların cəmiyyətimizdəki roluna verilən əhəmiyyətin təzahürü deyil. Bu həmçinin onların daha firavan və təhlükəsiz dünya naminə misilsiz töhfəsinin təsdiqidir. Biz bugün COVID-19 ile mübarizənin ön cəhbəsində dayanan qadın alim, həkim və səhiyyə işçilərinə ehtiramımızı ifadə etməliyik. Biz test üsullarının təkmilləşdirilməsindən tutmuş, vaksinlərin hazırlanmasına qədər COVID-19'la mübarizənin müxtəlif mərhələlərində həll edici rol oynayan tədqiqatçı qadınlarımızla fərəhlənə bilərik. Mən yalnız onunla fəxr etmirəm ki, dünyada ilk dəfə bir əsrdən öncə sənaye üsulu ilə neft quyusunun qazıldığı, Şərqdə ilk operanın açıldığı və ən vacib olan müsəlman dünyasında ilk demokratik respublikanın yaranmasına görə tanınan ölkədənəm. Azərbaycan həm də 1918-ci ildə qadınlara seçmək və seçilmək hüququnu verən ilk ölkələrdən biri olaraq tarixə düşmüşdür. Qızların təhsilinə gəldikdə isə, Müsəlman Şərqində ilk dünyəvi qızlar məktəbi Azərbaycanlı xeyriyyəçi Zeynalabdin Tağıyev tərəfindən 1901-ci ildə mənim doğulduğum Bakı şəhərində yaradılmışdır. Bugün Azərbaycanda savadlılıq səviyyəsi 100%-ə yaxındır. Qadınlar ölkəmizdə ali təhsil ocaqlarında magistrlərin 54%-i, fəlsəfə doktorlarının 51%-i, elmlər doktoru dərəcəsində malik olanların 46%-i və elmi tədqiqatçıların 56%-ini təşkil edir. Azərbaycan Milli Elmlər Akademiyasının ümumi kollektivinin 59%-i qadınlardan ibarətdir. Bununla yanaşı sürətlə dəyişən dünyamızda qızların təhsili və onların elm sahəsində iştirakı yeni çağırışlara müvafiq olmalıdır. Dünya üzrə elm, texnologiya, mühəndislik və riyaziyyat fənləri üzrə təhsil alanların 35%-i qızlardır. Bizim ölkədə bu rəqəm 40%-dir, yəni orta dünya göstəricisindən artıqdır. Qeyd etdiyim kimi, bir çox Azərbaycanlı qadın elmə böyük töhfələr verib və onlar elm sahəsi ilə məşğul olan qızlar və gənc xanımlar üçün əsl ilham mənbəyidir. Lakin bugün ən vacib məsələ qızlar və gənc xanımların iştirak səviyyəsinin yaxşılaşdırılması üçün mümbit şəraitin yaradılmasının davam etdirilməsi və elm sahəsində gender boşluğunun doldurulmasıdır. Bir nümunə olaraq, bu yaxınlarda BMT-nin inkişaf proqramı ilə bərabər başladığımız Qadınlar Elm, Texnologiya, Mühəndislik və Riyaziyyatda adlı mentorluq proqramını qeyd edə bilərəm ki, burada məqsəd tələbə və gənc xanımların həmin sahədə uğur qazanmış nümunəvi şəxslərlə təmas yaratması və onlara təhsil və kariyera sahəsində çağırışların öhdəsindən gəlmək üçün məsləhətlərin verilməsidir. Xanımlar və cənablar, razılaşaq ki, elm, texnologiya
göre innovasiya dünyada cəmiyyətlərin sosial iqtisadi inkişafının aparıcı qüvvəsidir. SESCO'nun xoşməramlı səfri qismində mən bütün üzv dövlətlərə bu sahələrə daha çox sərmayə yatırmağa, habelə zəruri siyasət və birgə fəaliyyət planları işləyib hazırlamağa dair çağırış edirəm. Biz qadınlar və qızların sabahın əmək bazarında lazımı bacarıqlara yerlənmələri üçün innovativ maliyyə mexanizmləri yaratmalıyıq. Azərbaycan bu mənada öz töhfəsini verməyə hazırdır. Hörmətli tədbir iştirakçıları, qeyd edilənlərlə yanaşı mən fürsətdən istifadə edərək 30 ildən sonra Ermənistanın işğal etdiyi ərazilərimizin Azərbaycan tərəfindən azad olunması və tarixi ədalətin bərpası ilə nəticələnən ötən ilki 44 günlük vətən müharibəsi zamanı dəyərli dəstəyinə görə SESCO-ya, şəxsən onun baş direktoru Dr. Salim Əl-Malikiyə dərin minnətdarlığımı ifadə etmək istəyirəm. Bir ay bundan əvvəl Azərbaycan Prezidentinin dəvəti ilə baş direktorun rəhbərliyi altında SESCO-nun nümayəndə heyəti Azərbaycanda səfərdə olmuşdu. Qonaqlarımız azad olunmuş bəzi ərazilərə səfər etmək imkanı əldə etmiş və onlarla məscidlərimizin təhqir olunması və yüzlərlə tarixi abidələrimizin dağıdılması daxil olmaqla ümumi dağıntı və vandalizmin miqyasının şahidi olmuşlar. Hazırda dövlət qarşısında azad olunmuş ərazilərin canlandırılması və Azərbaycanlı məcburi köçkünlərin doğma yurtlarına təhlükəsiz qayıdışının təmin edilməsi kimi nəhəng vəzifə dayanır. Biz bunun öhdəsindən gələcəyik. Biz dağıdılmış şəhərlər və kəndləri bərpa edəcəyik. Biz orada məktəblər inşa edəcəyik. Biz yalnız müsəlmanlara deyil, bütün dinlərə məxsus mədəni irsi bərpa edəcəyik. Biz işğal zamanı zərər görmüş mədəni irs abidələrinin vəziyyətinin qiymətləndirilməsində SESCO-nun Azərbaycan hökuməti ilə birgə çalışmağa hazır olduğunu yüksək qiymətləndiririk. Eyni zamanda SESCO-nun Azərbaycanda regional nümayəndəlik təsis etməsi imkanının nəzərdən keçirilməsinə görə xüsusi minnətdarlığımızı bildiririk. Həmin nümayəndəlik digər sahələrlə yanaşı, qadınlar və qızların elmdə rolunun artırılmasına konkret diqqət yetirməklə elm sahəsində əməkdaşlığımızı gücləndirə bilər. Sonda SESCO-ya nəcib və mühüm işində uğurlar diləyir. Bütün iştirakçılara və onların yaxınlarına can sağlığı, səadət və xoşbəxtlik arzu edirəm. Sağ olun.